Videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Paşinyan Ermənistanın sərhəddə 4 itki verdiyi təxribatçılar dedi. Haqda Münhendə danışmadı. Yalnız Rusiyanın əleyhinə danışmaq üçün ora getmişdi. Əliyev, Paşinyan və Şoltsun görüşü isə müəmmalı məqamlarla doludur. Ümumiyyətlə Şoltz orada vasitəçi idi, yoxsa sadəcə görüşün təşkilatçısı? Çünki Azərbaycan tərəfi Şoltsun yalnız görüşün təşkilatçısı rolunu oynadığını bildirir. Paşinyanın Əliyevə daha böyük vədlər verməsindən ciddi şəkildə qorxuram. Axar Az Publika az əs təna dən xəbər verir ki, bu barədə Ermənistanda ədliyə general-mayoru olan Tatul Petrosyan deyib. Tə Petrosyan bildirib ki, Ermənistan artıq uçurumdadır. Növbə Ermənistana çatıb. Artıq anklavlardan danışırlar. Azərbaycan kəndləri adlandırdıqları 4 kəndin qaytarılmasından bəhs edirlər. Daha sonra 4 anklav kəndi də qaytaracaqlar. Paşinyan bu 8 kəndin mütləq Azərbaycanə təhvil verəcək. Yeni bədlər isə dəhlizlə bağlıdır. Əliyev tələb edir ki, ona dəhliz Mehdidən lazımdır, Sisiyandan yox. Çünki qışda Sisiyanın yolları keçilməz olur, Erməni general bildirib. Petrosyan qeyd edib ki, Paşinyan Rusiya hərbi bazasını və sərhədçilərini də Ermənistanddan çıxarmağa hazırlaşır. Yeni konstitusiya layihəsində bu məsələ öz əksini tapacaq. Bu gün Ermənistan və Türkiyə sərhədini Rusiya qoşunları qoruyur. Bizim Türkiyə ilə heç bir demarkasiya və delimitasiyamız yoxdur. Sovet ittifaqı da çoxdan yoxa çıxıb. Əgər Rusiya qoşunları çıxarsa, Türkiyə də Ermənistandan öz payını qoparacaq.